Gözlerinde açılı bu milletin seheri, senin adınla bağlı bu halkın her zaferi. Şəklənən Azərbaycanımızın hər sahəsində onun izləri görünür. O, bütün həyatını xalqa sədaqətlə xidmətə həsr etmiş, öz fəaliyyətini həmişə xalqa arxalanmışdır. Onun da dediyi kimi, tarix heç nəyi silmir. O, Azərbaycanımızın şərəfli tarixidir. O, Azərbaycanımızı bir dövlət, xalqımızı bir millət kimi tarixin ağır və sərt sınaqlarından çıxarmışdır. O, ölməyib, qədrimizdədir, bizimlədir. O, Azərbaycanın dahi oğlu, unudulmaz şəxsiyyəti, ömrünü xalqı üçün həsr etmiş ulu öndərimiz Heydər Əlirzoğlu Əliyevdir. Gəlişin də qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ulu öndər, müasir Azərbaycan adlandırdığımız müstəqil məmləkəti, onun bugünkü həqiqətlərini, işıqlı sabahının etibarlı bünövrəsini yaratmışdır. Ölkəmiz layiq olduğu mərtəbəyə ulu öndərin uzaq görənliyi, müdrüklüyü, qətiyyəti və zəngin dövlətçilik təcrübəsi sayəsində yüksələ bilmişdir. Ulu öndər, Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan.